Selam dostlar, bugün size bir müəllimin şagirdlərinə verdiği bir dərsi deyəcəm. Bir gün müəllim lövhənin qarşısına keçir və lövhəyə böyük bir yazır. Bir yazır. Baxın deyir, bu şəxsiyyətdir. Həyatda sahib ola biləcəyiniz ən dəyərli şey. Sonra birin yanına sıfır yazır. Sıfır yazır. Bu uğurdur. Uğurlu bir şəxsiyyət. Uğurlu bir şəxsiyyət biri on edər. Bir sıfırda yazır. Bu təcrübədir. 12-ə 100 olursunuz. Beləcə sıfırlar artıb gedir. Bir sıfırda bacarıq. Bir sıfırda intizam. Bir sıfırda sevgi. Getdikcə sıfırlar çoxalır. Sonra müəllim başdakı biri silir. Sonra isə deyir, əgər şəxsiyyətiniz olmasa və lövhədə çoxlu sıfırlar qalır. Burada belə nəticə çıxır. Dostlar, şəxsiyyətiniz yoxdursa, qalanları heçdir. Dostlar, kanalıma abunə olmağı və videoma like etməyi unutmayın dostlar. Sağ olun dostlar.